Kalibras Azərbaycanda məktəblərdə əyani təhsilin başlayacağı tarixləri açıqlayıb. Təhsil Nazirliyi tərəfindən sabah keçiriləcək briefingdə bəyan olunacaq bu məsələ ilə bağlı artıq müvafiq qərar qəbul edilib. Beləliklə, sentyabrın 22-sində ibtidai siniflərdə, sentyabrın 29-unda isə orta və yuxarı siniflərdə dərslərə başlanacaq. Verilən qərarlarla bağlı bütün detalların Təhsil Nazirliyi tərəfindən sabah saat 14:00-da keçiriləcək briefingdə açıqlanacağı gözlənilir.